Fuad Allahverdioğlu Bağırov. Bugün biz adı qəhrəmanlıq səhifəsinə qızıl hərflərlə yazılan 10 il qüsursuz olaraq Azərbaycan Silahlı Qüvvələrində xidmət edən, APRE Vətən Müharibəsində iştirak edən Rabitə Qovşağı rəisi, taqım komandiri, baş leytinant 2022-ci ilin ilk aylarında isə Kəlbəcər rayonunda şəhid olan Fuad Bağırovun ailəsinin qonağıyıq. Həm söhbətimiz şəhidin valideynləri Fəridə ana, qəhrəmanımızın atası Allahverdi Bağırov və qardaşı Rauf müəllimdir. Qəhrəmanımız şəhid Fuad Bağırov 1991-ci il noyabrın 3-də Şirvan şəhərində neftçi ailəsində dünyaya göz açır. Ailədəki iki oğul övladından ikincisi olan Fuad 1998-ci ildə Şirvan şəhərindəki Mübariz İsrafil obadına təbiət humanitar təmayüllü məktəb liseydə ilk təhsilə başlayır. Ailədən gələn düzgün tərbiyə hələ məktəbli ikən Fuadın gələcək hərbçi həyatı yaşamaq arzusunun təməlini qoyur. Bir ailənin övladı kimi dünyaya gələn, illər sonra isə milyonların övladına çevriləcəyindən xəbərsiz olan Fuad Bağırov 2009-cu ildə orta təhsilini uğurla başa çatdırır və 1-ci qrup ixtisası üzrə imtihanlardan uğurla keçir. Yüksək bal ilə elə həmin il 2009-cu il Heydər Əliyev adına hərbi ali məktəbə qəbul olunur. Heydər Əliyev adına hərbi ali məktəbdə avtomatlaşdırılmış idarə etmə sistemləri bölməsində mühəndis proqramçı ixtisasına yiyələnən Fuad Bağırov 4 illik təhsilini başa çatdırdıqdan sonra 2013-cü ildə təlim-tədris mərkəzində 6 aylıq kursa cəlb edilir. Hərbi biliklərinin artırılmasında əhəmiyyət kəsb edən həmin kursu bitirir və təyinatı üzrə Sumqayıtdakı ən saylı hərbi hissədə ilk fəaliyyətə başlayır. 2016-cı ildə aprel döyüşlərində Fuad Bağırov könüllü olaraq iştirak edir. Tarixi aprel qələbəsindən sonra isə xidməti vəzifəsini Böyük Qafqazın kiçik ətəklərində əhəmiyyətli mövqe olan Murovda davam etdirir. 2017-ci ildən Göygöldəki ən saylı hərbi hissədə baş leytinant rütbəsi ilə fəaliyyətə başlayır. 2018-ci ildə ordumuzun 100 illiyi medalı ilə təltif edilir. Çarkətdə ən saylı hərbi hissədə taqım komandiri vəzifəsinə təyin edilir. Baş leytinant, taqım komandiri Fuad Bağırov Azərbaycanın zəfər tarixi olan 44 günlük vətən müharibəsində düşmən üzərinə öldə gedənlərdən olur. 2020-ci ildə dəmir yumruq əks hücum əməliyyatında mürəşadətlə vuruşan, düşmən üzərində qələbə çalanlardan biri olan Fuad Bağırov Qarabağa gedən yollarda göstərdiyi şücaətə görə Cənab Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə Fuad Allahverdi oğlu Bağırov vətən uğrunda Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilir. Rabitə Qovşağı rəisi Baş Leytinant Fuad Bağırov 2021-ci ilin mart ayının sonlarından hərbi qulluğunu Kəlbəcər rayonundakı ən saylı hərbi hissədə davam etdirməyə başlayır. Səhər önə idi. Saat 10-da dolardı təxminən. Atasının ad günü idi, zəng elədi. Atasının ad günü təbrik elədi, biz də danışdıq. Bu vaxtı uşaq ağladı. Uşaq ağladı, atasını istədi. Dedi, ata gəl. Bu vaxtda dedi, başına dönüm, gələcəm.
Fuad'la danışan, Fuad'la danışanda dedi, 3 günlük biz dağa qalxırıq. Düşəndən sonra ərizə yazmışam, fevralın 1-də məzuniyyət götürüb gələcəm. Biz səni çox gözlədik, sən özü gözlədik, amma sən qutuda gəldin bana. Sən belə iyi vəfa dediğin sözə əməl eləyən oğluydu. Amma bu dəfə sözü əməl eləmədim bana. Özün yox, qutuda gəldin. Sən ömrün niyə belə qısa oldu bana? Sən vətən bərbəri idarə. Sən vətəni çox zəvən oğluydu. Ona görə getdin oğluma, hərbiçi oldun, zabit oldun. Vətəni qoruyurdum bana. Ömrüm niyə yaradan kəsildi? Fuad Bağrovun həyat yoldaşı Sənubər Şahin qızıdır. Öz həyat yoldaşı haqqında xatirələrini bizimlə bölüşmək istəyir. Buyur Sənubər. Fuad necə həyat yoldaşı idi? Fuad necə ata idi? Övladlarına qarşı, ailəsinə qarşı necə bir oğul idi? Həm də yaxşı ata idi, çox istiqamlı insan idi. Gözəl ailə başlıqdırdı. Yoxlarım çox istəyirdi. Hər gün mənim uşaqların videosunu atmalı idi. Həmişə də deyil ki, mən uşaqlarımın necə böyüdüyünü görə bilmədim. Belə gec-gec gəlirdim. Çok, çok yakışı yerdi yoldaşı oldu. Çok sabırlı, temkinli, aile canlı, mihriban. Ailəli evladı olan Fuad orta məktəbdə oxuyanda da hərbiçi olmaq istəyirdi. Onlar üç yoldaş idilər. Üçü də həmdəki hərbi məktəbə qəbul oldu. Doktor evlərdə idmanla məşğul olurdu, həm bola gedirdi. Yəni, yarışlarda olurdu, qarınırdılar. Hərbi məktəbdə oxuduq illərdə biz bir dəfə o müəllimlərimlə, məktəbin rəhbərliyimlə o barəsində heç bir şikayət işinməmişdik. Çox qaracaqlı, çox mərifətli uşaq olub. Oxuduğu dövrdə də həmişə gəlirdi dərsindən, məktəbdə olan tərbiyədən, qanun qaydadan həvəslə danışır. Məktəbi qutarandan sonra təyinatın nasosluya verdilər. 2 ilə qədər sonra da işlədi. Sonra könüllü olaraq Gəlqəl bölgəsinə getdi. Yəni onu heç kim məcbur eləmədi. Yəni heç kim məcbur eləmədi ki, Bu hükümət gəlqəm bölgəsində gəlir. Demə yanvar ayında, yanvar ayında 28-ci mənim ad günüm idi.
mənə zəng gələdi. Ad günümü təbrik edəm. Mən əsas odur, mənim qardaşımla fəxr edirəm. Bununla qürur duyuram ki, mənim belə bir qardaşım var. Müharibə vaxtı onu qabazan deyim ki, çox vətənpərvər idi. Yəni, necə deyim, hərbini çox sevirdi, istəyirdi ki, hərbi çox olsun. Və istəyən nail oldu da. İstəyən nail oldu. Müharibə vaxtlarında, 2010 aprel döyüşlərində və 2020 Qarabağ döyüşlərində oldu iştirakçıları. Hər dəfə müharibə vaxtı, yəni zəng eləyirdi, narahat olmayan belə. Bir dəfə bu Qarabağ döyüşlərində Fuada zəng çatmadı. Zəng çatmadı, narahat oldu ki, ya Fuad haradadır da. Müharibə zəng elədi ki, narahat olmayan, bəs hər şey qaydasındadır. Yəni özün təfərrüatları ondan ibarətdir ki, özü danışırdı ki, müharibədə neçə əskər, zabit gezi xilas eləyib. Özü də həmin müharibədə yaralanmışdı. Yaralanmışdı. Ayağından misal zədə almışdı ayağından. Amma yenə də sağ salamat gəldi. Çox sevindik, həqiqətən ki, müharibədən sağ salamat qayıtdı. Torpağına canım qurban Azərbaycan deyən, vətəni canından üstün tutan qəhrəmanımız 2022-ci ilin yanvar ayının 28-də hərbi strateji baxımından əhəmiyyətli yüksəklik olan Kəlbəcərdə, Ala Göllər ərazisində hərbi vəzifəsini yerinə yetirərkən məhz ərazilərimiz çərçivəsində kəskin dəyişkin hava şəraitində 3 nəfər hərbçilərimizlə birlikdə günorta saatlarında yolu azaraq itkin düşür. Çətin relyefə malik yüksək dağlıq ərazidə gərgin və təxirə salınmaz axtarışlar zamanı 3 hərbçimiz 3 gün sonra tapılsa da, yanvarın 31-də Taqım komandiri, baş leytinant Fuad Allahverdioğlu Bağırov təəssüf hissi ilə qeydə alaq ki, hava şəraitinin kəskin soyuq qarlı çoğulu olması nəticəsində donvurmadan şəhid olaraq tapılır. Fevralın 1-də şəhidin tabutu Fəxri Qaralı dəstələrinin müşayiəti ilə doğulduğu Şirvan şəhərinə gətirilir. Son vidadan sonra şəhid Fuad Bağırov böyük izdihamla Şirvanın şəhidlər xiyabanında torpağa tapşırılır. Şəhidin dəfnində Azərbaycan Silahlı Qüvvələrinin yüksək çinli hərbçiləri, Müdafiə Nazirliyinin generalları, quru qoşunlarının əskər və zabitləri, şəhidin döyüş yoldaşları, Şirvan şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov və icra nümayəndələri, Şirvan şəhər prokurorluğunun əməkdaşları, hərbi səfərbərliyə çağırış üzrə dövlət xidmətinin qulluqçuları, şəhər ictimaiyyəti iştirak ediblər. Şəhidlik zirvəsinə ucalan, dağlar qoynunda xidməti vəzifəsini yerinə yetirərkən canlı vətən yolunda qurban edən Fuad Bağırov ailəli idi və onun dövlətə, xalqa əmanət qoyub getdiyi Hüseyn və Aylin adlarında iki az yaşlı körpəsi vardı. Gələdən matəm gələcəm, darıxma başına dönərəm, ağlamı kişi ağlayar, gələdən matəsinin arxasınıza ağlayar, gələdən başına gələdən. Gel sen bunu gelene vatan. Ateşe kurban. Azərbaycan Respublikasının müstəqilliyi, konstitusiya quruluşu və ərazi bütövlüyü uğrunda canlı vətənə qurban edən zabit Fuad Allahverdioğlu Bağırovun xatirəsinə dərin hörmətlə Ülvi Arsu, Həmidə Fazıl qızı, Şirvan.